Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin girişində yeni tikili 12 mərtəbəli binanın 5-ci mərtəbəsində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Yaşayışlı mənzildir, bir otaqdan iki otağa düzəlib. Mənzil haqqında sizə ümumi məlumat verim. Suyu, qazı, işığı daimidir, kupçalıdır. Gördüyünüz qonaq otağıdır. Kombisi hazır, işləyə vəziyyətdə. Qonaq otağından balkona çıxış var. Belə bir qonaq otağımız var. Burada bizim yataq otağımız yerləşir. Ümumi sahəsi 60 kvadratdır. Kupçası əldə hazırdır. Belə bir geniş dəhlizimiz var. Giriş qapısını görürsünüz. Burada sanitar qovşağımız yerləşir. Bütün aksesuarlar yerindədir. Və dəhlizdə mətbəx yığılıb. Mətbəx mebeli kombi qiymətə daxil evin içində qalır. Belə bir mətbəximiz var. Qiymət ilkin qiymət 84 min manatla satışa çıxıb. Bir daha xatırladım, Xırdalan şəhərinin girişində çox gözəl bir yerdə. Metroya 5 dəqiqəlik məsafədə yerləşir. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.